Her vaxtınız xeyir, hoş gördük sizi. Bugün gördüğünüz kimi masamızın üstünde cücərmiş paxlagillər var. Yəni lobya, nohud, buğda, hətta moş lobyası. Əlinizdə nə varsa əlbəttə hər şeyi cücərtmək olar və bunların hamısı yeməli və faydalıdır. Gəlin bugün sizə bunların biri ilə hazırlanan salatdan bəhs edeyim. Baxın, bu nədir? Mərcidir. Hamınız bunu çox gözəl tanıyırsınız. Təkcə mərcini yox, başqa paxlagillərdə bu üsulla hazırlamaq olar. Üstünə bir ilıq su tökürük və qapağı örtürük, qoyuruq qalsın. Hardasa bir 12 saat istansın. 12 saat istanandan sonra o suyu süzürsüz, yuyursuz və artıq susuz, yenə də ağzı bağlı bir qabda qoyursuz qalsın. İkinci günü sizin merciniz, herhalde bu merciye daha uygundu, 2 güne hazır olur. Elbette ki bu ancak yaşıl ve kahverengi de mercimeğe aitti. Sarı veya portakal rengi de olan merciye ait değil. Çünkü onlar cücermeyecek, onların üstünün kabuğu çıkartılmıştı ona göre. İndi ise diğertilerimizi, pomidor xiyarımızı, kahımızı veya salatımızı elimizin altında ne varsa, lap kahı olmasa da göğerti, pomidor, xiyar olsa kifayet edir. Bunları doğrayırıq, koyuruq bir qabın içine, üzerine cücermiş mercimizi əlavə edirik. Yadınızdan çıkmasın, mercini cücərdən de her deməli o 12 saatten sonraki onu yuyup suyunu boşaldıb qoyacaqsınız. Ondan sonra 2-3 saatdan bir onu yaxalayıb, elə bil ki, qapağını yenidən örtsəniz, o nə iyi verər, nə xarab olar. Çünki o, baxmayaraq ki, cücərir, o xarab da ola bilər də, çünki havalar get-gedə istiləşir. Ya bir dəsmala büküb qoya bilərsiniz, hətta elə də eləyənlər var. Səməni kim cücərdir? Onu bilirsiniz neçə eləyirlər? Baxın, eyniylə bunu da cücərdirsiniz, ama koymursunuz qalsın, yaşıl yarpaqlar əmələ gəlsin. Tamı həddindən artıq ləzzətlidir. Ovuc ovuc götürüb yemək olur, adama ləzzət verir. Üzərinə bir xörək qaşığına yaxın sirke əlavə edirik. Və bir iki çimdik də şəkər tozu əlavə edə bilərsiniz. Həddindən artıq ləzzət verir adama. Sirke xoşlamırsınızsa yarım limon suyunda sıxıb tökə bilərsiniz. Baxın belə. Bura heç duz tökməyin ehtiyacı yoxdur. Yavaş-yavaş örgəşəcəksiniz. Siz salatı duzsuz yiyəcəksiniz. Çünki o limonun və ya sirkənin tamı sizə imkan verməyəcək ki, siz duz istəyəsiniz. Əksinə onun içinə bir çimdik elə bil ki, şəkər töksəniz daha ləzzətli olur. Və ya nar şarabınız varsa bir çay qaşığı nar şarab tökə bilərsiniz. Baxın belə cürəbəcür salatlar hazırlamaq olur. Ləzzətli, faydalı, həm də ki bizi kökəlməyə qoymur. Bizi tox tutur və nə olur? Biz diyetamızı saxlamış oluruq. Baxın belə, bunu danışmaq istəyirdim sizə. Mərcimizsə yetişəndə, yəni ki cücərəndə belə olur. Salatımızda gördüyünüz kimi. Xoşunuz gəldi, xoşunuz gəldisə paylaşın mütləq. Yadınızdan çıxmasın. Yenə də mənə qonaq gəlin. Keçən videoda sizə demişdim. Abona ol nöqtəsinə basın və orada çıxan zınqırova basıb açılan lövhədə qeyd edirsiniz ki, siz istəyirsiniz bu yeni videolar sizə gəlsin. Vəssalam, hələlik bu qədər. Sağ olun, sağlıqla qalın. Xudahafizləşirəm sizinlə.